Rəsmi Bakı sentyabrın 29-unda Xəzəryanı ölkələrinin iştirakı ilə keçiriləcək Həştərxan görüşü ilə bağlı açıqlama yayıb. Prezident Administrasiyasının şöbə müdiri Novruz Məmmədov görüşün uğurla keçəcəyinə ümid etdiyini söyləyib. Sammiti də çox uğurlu bir sammit hesab etmək olacaqdır. Yəqin ki, çünki burada qaldırılan məsələlərlə bağlı ümumi məxrəcə gəlmək istiqamətində yaxşı addımlar atıla bilər. Fərqli tərəflər var, fərqli yanaşmalar var, amma ixraq ortaq məxrəcə də gəlmək mümkündür. Çünki burada atılan addımlar əslində bu 5 dövlətin maraqlarının müdafiəsinə və təminatına yönəlib. Düşünürəm ki, burada da elə bir ziddiyyət yoxdur.